Hər vaxtınız xeyir Sport Info TV izləyiciləri, hər birinizi salamlayıram. Mən Elçin Cəfərov yeni video ilə qarşınızdayım. Həmişə olduğu kimi bu dəfə də videomuza keçməmişdən öncə Sport Info TV-nin YouTube kanalına abunə olmağı və izlədiyiniz videoları bəyənməyi sizdən xahiş edirik. Bu dəfəki videom nə ilə bağlıdır? Bildiniz sabah klubu Xorvatiyalı məşqçi ölkəsinin əsas milli komandasında da 2022-ci ildə köməkçi məşqçi kimi fəaliyyət göstərən eyni zamanda Xorvatiyanın İstra və eyni zamanda Şibeni, Qarica və Bosniyanın Zrinski klublarında baş məşqçi kimi çalışan Xorvat mütəxəssis Krunoslav Rendulic ilə il yarımlıq müqavilə imzaladı. Təbii ki, bu Xorvatiyalı mütəxəssisin məşqçilik kariyerasının ən uğurlu nöqtəsi Zrinski ilə Bosniya və Hersegovina çempionu olmağı idi. Eyni zamanda ölkə kubokunda qazanıb və tarixdə ilk dəfə olaraq Bosniya futbolunda səhv eləmirəmsə UEFA Konferans Ligasının qrup mərhələsinə çıxarmaq olub. Qapalı qutudur, gəlib bəlkə də uğur da qazana bilər, müəyyən bir futbol fəlsəfəsi anlayışı ola bilər. Yəni bu mütəxəssisin fərdi bacarığı ilə bağlı, mütəxəssisin məşqçilik keyfiyyəti ilə bağlı mən hələ də bir məsələn şərh verə bilmərəm, amma Sabah klubunu artıq bundan əvvəlki dönəmlərdə məşqçi seçimində yaşanan uğursuzluqdan dərs çıxarmalı idi. Buna qədər İspan da gəlib, Xorvat da gəlib, amma klubu eksperimentlər komandasına çeviriblər. Gələn gəlir, gedəndə təzminat alır, yüz minlərlə pul aparır. Yəni bu mövsüm nə ehtiyac var idi? Mövsüm bitdikdən sonra təbii ki təyinat ola bilərdi, amma bu mövsüm nə ehtiyac var idi? Mövsümün qalan maçlarında Panomaryovun rəhbərliyi altında Sabah artıq qələbələri sıralamağa başlayıb. Artıq oyun olaraq da futbolçular da özlərinə gəlməyə başlayıb Murad Musayevdən sonra. Amma bu artıq komandanın yüksələn qrafikasına bir çomağı salıb o inkişafı, o uğuru uğura niyə maneçilik törədirlər ki? Yəni sanki kimlərsə klubun uğursuzluğu üçün dəridən qabıqdan çıxırlar. Klubun uğursuzluğu üçün əllərindən gələni, necə deyərlər, əsirgəmirlər. Çox biabırçı bir vəziyyətdir. Mən şəxsən elə düşünürəm. Mən demirəm, yəni ola bilsin ki, Krunoslav Rendulic uğur qazana bilər. Təbii ki, bu ayrı müzakirə mövzudur. Amma mövzumun bu gedişatında onu məşqçi kimi bura təyinatını gerçəkləşdirmək və komanda müəyyən bir temp yaxalamışkən, artıq Panomaryovla qələbələr qazanmışkən bunu bura təyin edib komandaya niyə bu qədər problem yaşadırsınız? Yəni bu sualı artıq mən ünvanlayıram. O da gələcək, mövsümün təbii ki ortasıdır, çalışacaq öz oyun fəlsəfəsini, öz sistemini komandaya aşılasın və nəticədə nə olacaq? Sabah klubu qarşıdakı turlarda xallar itirə bilər. Yəni, yekunda bu da turnir cədvəlində öz əksini tapacaq. Yəni, son olaraq bu fikrimdə qalıram. Ola bilər, uğur qazansın, uğurlu məşqçi olsun. Amma onun təyinatının vaxtı məncə düzgün deyil. Bu da təbii ki, yaşanacaq hər hansı bir uğursuzluq fonunda yeganə günahkar Sabah klubunun futbol ağlı kimdirsə onlardadır, Sabah klubu rəhbərliyindədir. Cavabı onlar verəcəklər. Hələlik.